Benzinin və dizelin qiymətinin artması artıq taksi qiymətlərində özünü göstərib. Bəzi sürücülər yeni qiymətlərlə sərnişin daşıyır. Xüsusilə bölgələrdə böyük taksi şirkətlərinin yoxluğu, pərakəndəlik vəziyyəti bir qədər də çətinləşdirir. Paytaxtda fəaliyyət göstərən taksi şirkətləri isə hələ ki köhnə qiymətlərlə çalışır. Benzin biraz qalxmağı düzdür, təsir eləyibdir, amma qiymətlər həmin heç bir artım yoxdur qiymət. Cəmiyyəti də başa düşmək lazımdır da ona görə. Bizdə stabil qiymətlərdir də. Stabil qiymətlərdir. Mən bilən ki, mənim kimi heç bir sürücüyə mani törədmir. Bəzi taksi şirkətləri qiymətlərin dəyişdirilməsi ilə bağlı qərar verməsələr də gələcəkdə artımın ola biləcəyini deyirlər. Lakin bazarda olan rəqabət müştərinin itirilməsinə səbəb olacağından hələ ki belə addım atılmayıb. Heç bir şirkət qaldırılmayıbsa qiyməti, mən də ona uyğun olaraq qaldırmam. Əgər sürücülər tərəfindən bugünkü gündə nəsə bir səbəb olarsa və digər şirkətlər qiymətləri qaldırırlarsa, biz də bəlkə onlara baxıb bir cüzi miqdarda qaldıra bilərik. Məsələ ilə bağlı Dövlət Avtomobil Nəqliyyat Xidmətinin rəsmisi Nuridə Allahyarova süni qiymət artımının olmaması üçün lazımi tədbirlər görüləcəyini deyir. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinə də müvafiq tapşırıqlar verilib, nəzarətdə saxlanılacaq, tənzimlənməyə çalışılacaq, tüm gücümü səfərbər olunacaq ki, taksilər bu vəziyyətdən istifadə edib süni qiymət artımına yol açmasınlar. Nuridə Allahyarova həmçinin regionlarda sərnişin daşıma ilə məşğul olan şirkətlərə də kompensasiyaların ödəniləcəyini vurğuladı. Sahibkarlıq subyektlərinin, yəni sərnişin daşıma ilə məşğul olan şəxslərin həmin bu qiymət artımının təsirlərini, onlara dəyən təsirlərini neytrallaşdırmaq üçün hökumət yanvar ayının sonuna qədər müvafiq kompensasiyaları verilməsini nəzərdə tutur. Paytaxtda fəaliyyət göstərən taksilərə nəzarət edən Bakı Nəqliyyat Agentliyinin rəsmisi May Sağayev isə bu xidmət sektorundakı qiymətlərin dövlət tərəfindən tənzimlənmədiyini bildirdi. Agentliyin rəsmisi sərnişin avtobuslarında da qiymətin artırılıb-artırılmayacağına aydınlıq gətirdi. Avtobuslarda gediş haqqının artırılmasından bağlı tarif şurasına hər hansı bir müraciət olunmuyor və qeyd etmək istəyirəm ki, hazırda belə bir məsələ müzakirə mövzusunda deyildir. Regionlarda kənd təsərrüfatı texnikalarının xidmət qiymətlərində də hələ ki dəyişiklik edilməyib. Agrolizing Açıq Səhmdar Cəmiyyətindən Space xəbərə bu məsələnin müzakirə edildiyi, hələ ki tam qərar verilmədiyi bildirildi. Rahim Əkramoğlu, Cəfər Talıb, Samir Göylərli, Space xəbər.